Hörmətli dinləyicilər, biz bugünkü dərsimizdə materialı satışın keçirik kənara verilməsi. Sənədlər, material, materialların kənara verilməsi. Bizə tanış bir pəncərə açılır, alanı seçirik, tutalım. Alıcı bizdə qartal, müqavilə, əsas müqavilə, ambar, göstərik hansı ambardır. Bizdə əsas ambardadır. Və seçim vuran. Seçim vuranda materiala aid bizə açılır, papkala. Buradan biz yenə də qalığı görmək üçün ambarda nə qədər qalıb. Bura quş qoyuram, sütunda qalıq göstər. Göstərib 50. Şimdi 2 dəfə vuram. Burada yazıram. 40 ədəd tutalım boyada. Boya etdi, hə. 40 ədəd. Sonra bundan da 10 kilo. Yəni. Düşdü bura. Bu biz yazdıqda ki, Vedüz obisində də 62 atmadı. Atdı 76-ya provodka biz baxanda. Valla bizim seçdiyi şirkətdə proqram elə proqramlaşdırılsın ki, o 62-ya atsın. Biz burada satacağımız qiymət qoyuruq. Bunu tam ki, satmışam mən 7 manata. Bunu isə 2 manata satmışam. Baxıb görürük, ədivinə hamısı düzdür ya yox. Burada bunu eləyim 8. 8 qalsın. Baxıram, görəm. 320, 377, 20. Düzdür, OK vururuz. Şərh indi yazırsınız. Yəni, yenə də deyirəm, özü üstdən yaza bilərsiniz. Düşür bura. Buradan provodka baxırıb, ki verin. O, satışı atır 48-ə. Sonra isə alıcını da atır 76.1-ə. 76-ya deyir. Bu, burada səhv göstərir. Ona görə biz bunu beləncik, da bir də sənəddə eləncik üsulundan seçmirik. Biz bunu gəlib əllə daxil edirik ki, düz olsun. Mən gəlib alıcını axtacım, bir 76 axtacım. O, mənə sərfləm. Əgər sizdə proqramda eləncək bir səhv olsa, işlədiyib şeydir. Əməliyyatlar əllə daxil eləmək. İkisində açırıq, yan-yana qoyuruq deyəni, yəni ki, çaşmayan. 48 əvəzinə 46 yazırıq, 76 əvəzinə 62. Əlavə edirəm mən. 46, enter, enter, enter. 10.8, enter. Material, boya, əsas ambarı düzgün seçirik, hansı ambardan satırıq. İndi burada mən biləm ki, əsas ambardan satırıq. Miqdarını göstərirəm, 40 ədəd, buradakini yazıram, 40 ədəd. Enter məbləği avtomatik olaraq mənə göstərdim. Bir dənə əlavə edirəm, deməli, ikincini yazıram. 48 əvəzən 46, enter, enter, 10.8, enter, mismar idi bizdə, enter, əsas ambar düzdür, nə qədər 10, enter, enter. İndi mən belə qoyum, ki verim, burada düzəl, mismar idi düzdür. İndi isə bizdə bunlara gərək əlavə dəyər vergisi hesabına. Deyə ki, düzəldim bunu beləncə, rahat olsun sizə. İndi sonra bunu əlavə edirik. Deməli, 62.1
Enter alıcı 62 bizde neydi? Orada. Bu tertibi kartal. Kartalı seçirəm. Enter. Sonra əsas müqavilə. Enter. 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 48'in yerine biz orada əlavə elədik. 46. Yani burada da görürsünüz. 46. Enter. Toptan satış enter. Enter məbləğ nə qədərdir? 401 manat 20 qəpik. Enter, enter, enter. Birini əlavə edirik bunu. 46. Enter, toptan satış məsələsi. 68.2 enter. Enter. Burada Respublika. Əlavə diğer vergisi bizde ne kadar idi? 61 manat 20 qəpik. Aha. 61 manat 20 qəpik. Burada olanı yazdım. Burada biz bunu yazdık. Şimdi burada da yazalım. 62 46 mesela material şartı material sattım. Mesela okey vururam. Burada bizde 2 tane olur. Biri eline daxil eləmişik. Küvesi operasiyaya yazılıb. Eline bunu daxil eləmişik. İkinci kompüter. Deməli kompüter olanı biz pozmalıyız. Çünki ambardan 2 dəfə o siləcək. Kompüter olanı pozuruq. Biz getirik operasiya. Dalit komik için obyekt. Kontrol. Dalit. Getdi. Açam jurnal, ümumi jurnal. Ayın bugün 22-si. Buradan baxıram, görürəm yerindədir. Onu pozmalıyıq kompüterinə əlavə elədiyimiz üçün 2 dəfə o daxil eləməsin. Yoxsa 2 dəfə anbardan siləcək, bizdə axırda cavab səhv alınacaq. Biz burada yoxluyuruq indi. Hesab üzrə dövrə qaldı. 62-ni yoxluyuruq. Baxırıq qartal. Qartala bizim borcunun 101 manat 20 qəpik oldu. Diqqətinizə görə çox sağ olun. Gələn dərslərəcəm.